Atıllar hele deyici kartışmadım. Aa, lezzetli. Çatırma zeytan. Bismillah. Ya Ali. Kələm dolmamız çox gözəl çıxır. Kimin ürəyindən keçir, qalxmış, pəncərəmiz açırdıq, qonaq gələ bilər bizə. Dolma qapızdır. O üçün kusna. Zəyətə znaş da çəm kusna. Это наш азербайджанский küp yer, küp. Tam mı? Var idi. Наша дверь все время открыта. Проходите в гости, проходите к нам.
Sərfi olar. Kaymak değil, kaymak. Çok kaşındı, lezzetli de.
Thank you.